Python'da maraqlı metodlarla zəngin olan iTerTools adında modulu tanıyırsınız mı? Təsəvvür edək ki, oyun qururam və Players adında mənim dəyişənim var. İştirakçılarımın adını tuple-da yazıram və növbəti işim cycle metodunu tətbiq etməkdir. Gəlin deyək ki, oyunçular növbə-növbə rəqəm yazacaqlar və mən onları hardasa yığacağım. Məsələn, data bərabərdir və comprehension-da deyim ki, hər hansı bir dəyərlərin hamısını listə yığacağım. Ona görə də comprehension-da yazıram P açarda və boş list hər kəsə verərəkdən deyirəm for P in players. Və indi bu saat görsəm printdə datanın içini görəcəm ki, oyunçuların adı açarda və boş list yazıları gözləyir. Ən maraqlısı elə burada başlayır. Mən bir dövr açacağım və cycle dövrdə istifadə edəcəm. Cycle durmadan hər dəfə iştirakçıları dəyişəcək və həmin iştirakçılara hər hansı bir yazıları yazmağa şərait quracaq. Hər dəfəsində iştirakçılar qoy input istifadə eləsin və nə yazacaqlarsa mən onu əlavə edəcəm. Bu dövrün haçansa dayanmasına şərait qurmaq lazımdır. Ona görə də if text bərabərdir stop yazsa, hər hansı bir iştirakçı stop yazsa, oyun tamamən dayanır. Qaldı biricə nə yazacaqlarsa, onu dataya yığa bilim və beləliklə data x append və onların yazdıqları. Gedirəm datanı göstərməyə, print data yazıb oyunu yoxlaya bilərəm. Run edirəm, gördüyünüz kimi ilk birinci oyunu Arif başlayır. 1 yazıram, zaman üçün 2 və digərləri üçün yazdım, rəqəmləri enter elədim. Fikir verin ki, Arif təzdən gəlir. Cycle məhz belə oyunçuları mənə təqdim edir. Mən yenə də Arif üçün 1 yazıram, zaman 2 və digərlərini yazıb, sonda da deyirəm ki, daha bəsdir, stop yazıb enter vururam və görəm ki, nə yazmışamsa, onlarda da oturub. Bir oyun yazmaq istəsəniz, bilin, iTerTools-da Cycle adında metod var.